Başdan başlayın. Uşaqlar, həmişə olduğu kimi mən sizin sayənizdə məmnunam, varam. Məmnunluqla fəxr edirəm. Ən gözəl illərim, günlərim sizlərdən olur. Biz də aramızda bir arada anlaşılmazdı, küsməyim, inciməyim olsa da, yenə mənim məmnunluğu siz qazandınız da, siz şairliklər. Əsas da ki, sizlərlə biz çox bir arada olmuşuq. Uşaqlar, bu müəllim ömrüdür. Mənim sizlərlə olan ömrümdür. Bir parçadır. Siz başlısınız, biz yazmışsınız ora. Sizi yazmamışam. Siz üçün Kəpənək jurnalında yazıda da çıxmışdı, qəzetində çıxmışdı. Orada var idi. Burada da indi bilmirəm səhifə neçədədir. Burada mindəncirat yoxdur. Səkilim Musaoğlu yazdı. Mindəncirat burada yoxdur. Aynən. Mindəncirat. Pulla oldu. Zərəmi o vaxtında mən satmışdım rekordu. Yox, pulla satılan deyil bizim bu. Bu paylaşımlardan. Nə oldu idi o? Paylaşımlara baxırlar, müəllimlərin fəaliyyətini görürlər, sonra onu müraciət edirlər ki, istəyirsinizsə belə bir kitabda sizə də, sizin də adınızı yazarlar. Məni də de, belə bir. Burada. Belə, paylaşadan baxarsınız. İstədiyiniz gördüm, özünüzü alqışlayaq.